Sabahınız xeyir dostlar. Strasbourg'dan sizi salamlayıram. Gedirik. Bugün Strasbourg'da həm Avropa Şurasında maraqlı tədbirlər var. Amma şuranın öz tədbirləri deyil. Başqa konferanslardır. Biz isə gedirik Avropa Parlamentinə. Avropa Parlamentində gördüyünüz kimi bizim həmkarlarımızla birlikdə gedirik. Səhər tezdən çox gözəl hava var. Və Bakıdan Meyman hayva gətirib. Heyvadır, hayvadır. Mən də bunu yiyib gedirəm Avropa Parlamentinə. Gördüyünüz kimi Avropa Şurasıdır. Səhər tezdən bu şəhər sanki bütün Avropa Şurası məkanında insan haqları müdafiəsi ilə məşğuldur. Baxın, bu Avropa Şurasıdır. Gördüyünüz kimi və Azərbaycan da Avropa Şurasının 46 ölkəsindən biridir. Bu da Avropa İnsan Hakları Məhkəməsidir. Yolumuza davam. Gedirik səhər tezdən Avropa Parlamentinə. Orada bugün plenar iclasının axırıncı günüdür. Odur ki, bizləri izləməkdə davam edir. Avropa İnsan Hakları Məhkəməsi, görürsünüz mü? Dayanacağın adı Duvalon. Bu da Avropa İnsan Hakları Məhkəməsi. Avropa İnsan Hakları Məhkəməsi, baxın dostlar. Azərbaycan vətəndaşı həqiqəti tapa bilməyəndə öz ölkəsində məcburiyyət qarşısında gəlib çıxır Avropa İnsan Meymanla İbrahim. Yol gedirlər. Gəlmişik həmkarlarımızla birlikdə tədbirləri şahlandırmaq. İndi gedirik. Yol gedirik. Hop. Yaxşı dedi ha. İstəyirəm ha. Görürsünüz nətər dumanlı səhərdir. Biz Avropa İnsan Hakları Məhkəməsindəyik. Hayvadan da səhər tezdən Azərbaycandan gətirilən hayvanı yiyirik. Qardaşlarım, çəkiliş avadanlıqları ilə gəlirlər. Avropa Parlamenti burada. Səhərlər belə videolar çəkəcəyik. Azərbaycan sabahın xeyir silsiləsində. Nəysə dostlar. Görürsünüz, tramvay yoluna baxın, sən olun. Bir yola bax, ay millət. Tramvay yolu belə olar. Yaşıllıq hər yer. İnsanlar velosipedlə səhər tezdən işə gəlir. Bəzi Avropa deputatlar, parlamentin üzvləri də belə velosipedlə gəzirlər. Baxın, bu da Avropa Parlamenti. Çox gözəl, dumanlı havadır. Fikir verin. Burada Council of Europe. Yəni kanalın bir tərəfi Avropa Şurasıdır. Gördüyünüz kimi. Bu tərəf isə Avropa Parlamenti. O tərəf isə Avropa İnsan Hakları Məhkəməsidir. Dostlar, kanalımıza abunə olun, suallarınızı verin, şərhlər yazın. Mehman da bugün mənimlədir. Gedirik Avropa Parlamentinə.
Departatlarımız orada. Ve bizleri ne diyorlar? İzleyin. Bahçe havası çok güzel. İmkanı olan nedir? Bir banka gelen defa mehmanla mürebbe göndersin. Eyvah mürebbesi. Bu genç cavanları da görürsünüz de. Görün insanlar necə kaçır. İman da məşğuldur. Gibi. Biz de piyada bu yolu fəth edirik. Az sonra bir 3-4 dəqiqə Avropa parlamentinə çatacaq. Cəmat velosiped sürür burada, maşın yok. Siz Azerbaycan'da, Bakı'da insanlar hala da ictimai nəqliyyat yerine velosipedlerden niye istifadə etmirlər? Səbəblərini yazın. Mənim zənnimcə Azerbaycan'da nəqliyyat. Görürsünüz Avropa parlamenti. Bu da Velo Trust. Bütün Strasbourg boyu velosiped yollarının xəritəsidir. Yani artık o kadar mükemmel alternatif nəqliyyat yolları inkişaf edibdir. Hava da görürsünüz, buludlu, güzel. İnsanlar görürsünüz nedir? Kaçırlar. Tramvay da görürsünüz. Böyle bir de baksan otluğun ortasıyla tramvay geldi. Baxın, tramvay baxın. Ay millet. Mehman, tramvaya bax gör yaşlılıqla nəzər gəlir. Fikir verirsiniz tramvayın gəlişinə. Fikir verin. Bu tür gözler tramvay. Vay. Görürsünüz. El ele. Avropa parlamentinden dostlar maraqlı videolarımız olacak. Hələlik 3 kardeş gedirik çekiliş eləməyə. Biliklerimizi Avropa insularının işi ilə kadar olan biliklerimizi artırmaya. Görürsünüz mü? Buradadır tikinti yeri. Gözler. Güzel'e bakırsınız her yer kanal. Rəhmətli Heydər Əliyev demişkən su həyat mənbəyidir, ha, baxın. Gəlirik, çatırıq yavaş yavaş.
Avrupa Parlamentine. Seher tezden Avrupa Parlamentinin üzüleri gelip çıkıldılar burada. Parlamentin yeni inzibati binaları tikilmekte devam edir. Biz de yavaş yavaş gelip çıkırız bura. Odur ki Bakı heyvasını ye ye biz de gelip çıktık parlamentin önüne ve az sonra size maraklı reportajlarımızı vereceğim. Mehmandan İbrahim gelirler. Biz artık təhlükəsizlik xidmətinə keçməliyik. Burada Avropa Parlamenti. Deyirəm Bakı sabahın xeyir. Azərbaycanda bir günortadır. Günortadır Bakı. Okey. Hə, dostlar. Gördüğümüz gibi geldik çıktık parlamentin binasına. Mehman. Neyse Bakı'da gün ortadır. Bizde burada binadır. Hal hazırda. Bonjour madame. Hayvanımızı da tutuldu ya. Deyirəm bir sağlıq deyil. İbrah. Günə günə olsun. Burada Azərbaycan bayrağı dalğalansın. Biz də Avropa Birliyinin üzvü olaq. Sağ olun.